Ya Allah, hər kəsin günü uğurlu olsun əzizləyicilər. Bu gün sizə Raman Saxozda 296 məktəbin yaxınlığında 13 sotda 2 mərtəbə 8 otaqlı bir ev təqdim edirəm. Paketdə kubcalıdır. Hər mərtəbənin arası da demək olar ki, beton kolondur əziz dostlar. İki qardaş da yaşaya bilər. Çünki birinci və ikinci mərtəbə giriş çıxışı ayrıdır. Hər mərtəbədə 4 otaq mövcuddur. Belə gördüyünüz kimi geniş həyəti, həyətində baseynisi, evin dörd bir tərəfindən keçid eləmə yeri, qoşa daşlı. Birinci mərtəbəni tanış eləyim sizlə. Yerdən kürsülüdür. İkinci mərtəbəyə qalxanda arxa hissəni də göstərəcəm inşallah. Belə bir praxoju. Stil sistemimiz kombidir. Burada belə bir qonaq otağımız çox-çox maşallah çox genişdir. Burada belə bir otaq, oradan arxaya keçməyə yeri. Burada bir ailə yataq otağı, elə bir zal deyil. Burada bir yataq otağımız. Ortalar da belə 40 santidandır. Burada bizim mətbəx hissəmiz. Burada çamaşırxana və hamam, sanuzel ayrı-ayrılıqda əzizləyicilərim. İndi isə keçid eləyək ikinci mərtəbə ilə sizi tanış eləyim. İkinci mərtəbədə düzdür, yaşayış yoxdur. Paşda da eyni proyektdir. Bir dənə proses sadəcə olaraq göstərim. Video uzanmadan tez siz də görəsiz. Qiymətimiz 165 min manat. 13 sotda paket kupçalı əziz dostlar, əzizləyicilər. Burada belə bir navesti zadı. Yəni gələndə özünüz görəsiniz. Videonu çox uzatmıram deyən baxa bilərsiniz. Bax belə bir balkon hissə. Təmiz hava, ətraf, ağac, yaşıllıq, maşallah olsun. Buradan belə bir koridor hissə, ikinci mərtəbə. Eynən zalımız. Bir dənə fərqli olur ki, otağın birində hamam sanuzel var. Bir yataq otağı. Bax bu otağın hamam sanuzeli. Burada da yenə belə bir yataq otağımız. Və burada mətbəx hissəmiz. Bura çamaşırxana, ayrı-ayrılıqda hamam sanuzel. Əziz dostlar, qiymətimiz 165 min manat. Real alıcı inşallah ev sahibi tərəfindən endirim olunacaq. Sağ olun, var olun.